Salam, xoş gördük əzizləyicilər. 24 dəqiqəlik proqramımızın uzun aylardan sonra növbəti buraxılışını sizə təqdim edirik. Ölkədə yeni tədris ili başladı. Dünəndən etibarən, yəni sentyabr 15-dən etibarən, istər orta məktəblərdə, istərsə də ali məktəblərdə övladlarımız, şagirdlər, tələbələr yeni dərs ilinin başlanması münasibəti ilə öz təhsil olacaqlarına üst tutdular. Amma ölkədə karantin rejimi davam edir. Dünyada pandemiya davam edir. Gerçəkdən bu şəraitdə yeni tədris ilinin başlanmasından söhbət gedə bilərmi? Yeni tədris ilində hansı problemlər olacaq? Köhnə problemlər gerçəkdən həll olunmuş şəkildə yeni dərs ilinə başlanıldımı? Bu və ya digər suallara cavab verməkdən ötürü filologiya üzrə fəlsəfə doktoru, dosent Vüsali Ağabəylini bugünkü verilişimizə dəvət etmişik. Vüsali xanım, xoş gördük. Verilişimizdə sizi təkrar görmək xoşdur gerçəkdən. Və dünəndən etibarən, sentyabrın 15-dən etibarən ölkədə yeni tədris ilinin başlanması anonsu verildi. Niyə anonsu verildi? Şəxsən mənim üçün mübhəmdir. Ölkədə karantin rejimi davam edir, pandemiya dünyada hələ də can alır və biz yeni tədris ilinin başlanmasını elan etdik. Bunun hazırlıq prosesi, bunun gerçəkdən mexanizmləri sizcə necə hazırlanmışdı? Bunu qənaətbəxş hesab eləmək olarmı? Yəni, təhsil, növbəti təhsil ilinin perspektivinə inanmaq olarmı? Çox sağ olun, Rüfət müəllim. Öncə dəvətiniz üçün təşəkkür edirəm. Mən də bütün izləyiciləri salamlayıram. Əslində belə deyim ki, biz mart ayında məcburi karantin rejiminə keçdik və pandemiya bizi hazırlıqsız olaraq qarşımızı kəsdi və bu baxımdan da bizim əlimizdə kifayət qədər variantlar yox idi. Ona görə də onlayn təhsilə keçməyə məcbur olduq. Lakin bu 6 ay ərzində artıq kifayət qədər zaman kəsiyi idi 6 ay ərzində və bu müddət ərzində də müəyyən hazırlıqlar aparıla bilərdi. Yəni, üzr istəyirəm, martın 3-dən səhv eləmirəm, məktəblər bağlı. Bəli, martın 3-dən artıq tam olaraq məktəblər, universitetlər, bütün təhsil müəssisələri pandemiya rejiminə görə karantinə dayandırıldı və onlayn məsafəli dərslər təşkil olmağa başladı. Lakin təəssüf ki, 2009-cu ildən Nazirlər Kabinetinin təsdiq elədiyi təhsil alma formalarından biri kimi distant təhsil olsa da, distant təhsilin heç bir hüquqi bazası yox idi və bununla da bağlı bu illər ərzində heç bir şey aparılmamışdı. Bir sıra inkişaf etmiş ölkələrdə və digər ölkələrdə olan kifayət qədər elektron bazalar, elektron resurslar bu moment üçün alternativ variant olaraq istifadə oluna bildi. Təəssüf ki, bizdə bu cür variant yox idi və biz demək olar ki, kör təbii şəkildə onlayn təhsilə keçid etdik. Və bu da öz fəsadlarını bir sıra sahələrdə göstərdi. Məsələn, nə kimi fəsadlar? Məsələn, orta məktəblərdə belə oldu ki, bəzi məktəblərdə birinci rübdə yazılan qiymətlər, bəzi məktəblərdə deyəndə əksər məktəblərdə belə oldu. Birinci rübdə yazılan qiymətlər ikinci rübdə də artıq avtomatik yazıldı və tələbəyə də, məsələn, birinci rübdə kimsə aşağı bal toplamışdı. Tanıdığım ailələrdən birində belə bir problem var idi. 2 almışdı tələbə həmin rüb ərzində. Sağlamlığı ilə bağlı onun problemləri olmuşdu və demək olar ki, dərsdə mütəmadi iştirak etməmiş və daha sonra ikinci rübdə həmin qiymətin qaldırılmasını düşünürdülər. Təəssüf ki, o uşağın taleyində ciddi fəsad yaradıldı və 2 alaraq onu artıq sinifdə saxladılar. Yəni, dəyərləndirmə olmadı. Yəni, o elə bil ki, birinci rübün qiymətlərinə istinad etdilər. Bəli, bəli, birinci rübün qiymətlərinə istinad etdilər. Və 2009-cu ildən bu yana aparılmayan heç bir distant sahədə, heç bir islahat nəticəsini indi göstərir, lakin 6 ay ərzində də heç bir nə hüquqi baza, nə əsasnamə, nə nizamnamə, yəni heç bir şey yaradılmadı distant təhsillə bağlı. Ümumiyyətlə, ona görə də bu təhsili distant təhsil adlandırmaq olmaz hal-hazırda təşkil olunan təhsili. Distant təhsil adlandırmaq olmaz, çünki bu təhsil bir növ əyani şəkildə, ənənəvi formada təşkil olunan təhsilin sadəcə onlayn formada təşkilidir. Və təəssüf ki, əlimizdə bununla bağlı heç bir metodik təminat da yoxdur. Mənim dövlətimdə qanunverici baza, hüquqi baza yoxdursa, əsasnamə ilə təsdiqlənmirsə distant təhsil, onların transkriptində əks olunan qiymətlər diplomda necə öz əksini tapacaq? Yəni, hansı formada distant diplomda? Paradoksallıq yaranır.
Bəli, hansı formada diplomda təsdiqlənəcək? Və bu baxımdan da sentyabr ayında onlar üçün hər bir tələbə üçün fərdi plan işlənilir ki, bu plana da əlavə olunmalı idi. Bilirsiniz, elə bir şəraitdəyik ki, yəni daim adaptasiya prosesinə hazır olmalıyıq və dərhal da bu proseslərin çevikliyinə hazır olmalıyıq. Və metodik vəsaitlər yenilənməlidir, işlənməlidir. Niyə bunu deyirəm? Çünki bizim hal-hazırda əlimizdə olan vəsaitlər hamısı əyani formada, ənənəvi şəkildə təhsilin təşkil olunmasına nəzərdə tutulan vəsaitlərdir. Və təsəvvür edək ki, 90 saatlıq deyək ki, dərs ərzində əgər tələbə materialı mənimsəyə bilmirdisə ənənəvi şəkildə universitetdə fiziki olaraq iştirak edib, o məsafəli formada necə mənimsəyəcək? Bu baxımdan da sadələşdirilməli idi. Proqram sadələşdirilməli idi, dəstəklər sadələşdirilməli idi. Təəssüf ki, bununla da bağlı işlər aparılmadı. Psixoloji hazırlıq deyək. Psixoloji hazırlıq da çox önəmlidir. İstər tələbələr arasında, istər müəllimlər arasında psixoloji hazırlıq aparılmadı. Yəni özündə motivasiya tapa bilməyən müəllim tələbəsini necə hazırlasın ki, bu prosesə? Bu da çətin məsələdir və digər mühüm məsələlərdən biri də maddi təminatdır, maddi vəziyyətdir. O da ki, yəni hər dəfə onu qeyd edirik ki, distant təhsil üçün kifayət qədər internet şəbəkəsinin aktivliyi lazımdır, texniki vəsaitlər lazımdır. Deyək ki, hər hansı bir ailədə bir kompüter var və bu ailənin 2-3 evladı orta məktəbdə və yaxud universitetdə təhsil alır. Valideynlərdən biri də müəllimdir. Eyni vaxtda bunlar bir kompüterdən necə istifadə eləsinlər və deyək ki, telefondan istifadə eləsələr də eyni vaxtda internet şəbəkəsi yüklü olur. Ona görə də böyük fəsadlar yaranır, meydana çıxır. Müsahibə xanım, bir şeyi soruşacağım sizdən. Yəni, mənim təxminən yay ayında, bu pandemiya dönəmində müşahidə etdiyim bir neçə belə hal oldu. Tələbələrin, əyani təhsil alan tələbələrin ödəniş haqları ilə bağlı, təhsil haqları ilə bağlı çox ciddi problemlər yarandı. Söhbət bundan gedir ki, mart ayından sonra təhsil olmayıb ölkədə. Olubsa da distant təhsil olub. Və mən düşünürəm ki, dünya təcrübəsində də distant təhsilə keçəndə müəllimlər evdə oturublar, gəlməyiblər. Müəllimlərin təbii ki, oradan əməkləri təmin olunmalıdır. Amma evdən çıxıb ora gəlmək, məktəbin ümumi amortizasiya xərcləri filan, bunlar heç olmasa həmin təhsil haqlarından çıxmalı idilər. Amma mənim müşahidə etdiyim qədər ilə bütün tələbələrdən o nə qədər ki verməlidirlər təhsil haqları, onlar tələb olundu. Sizcə bu ədalətsiz olmadı mı sizcə? Tam düzgün qeyd elədiniz Rüfət müəllim. Yəni əslində distant təhsil bütün dünyada qəbul olunmuş ucuz təhsil növüdür. Yəni tələbə kənardan vəsait tələb olunmadan evində oturaraq, biri məsələn işləyir, birinin ailə problemi var, biri regionda yaşayır, təhsilini davam etdirmək istəyir. Bu formada, ucuz formada distant təhsildən yararlana bilir. Və bizim universitetlərdə hal-hazırda əslində tələbələrin ki müqaviləsi imzalanıb əyani təhsilə, onların təhsil haqları da əyani təhsilə əks etdirir. İndi hal-hazırda sizin qeyd elədiyiniz məsələ birinci kurslarla müqavilə imzalanacaq. Və həmin müqavilədə onlar hər iki tərəf əyani təhsil üçün müqavilə imza atacaqlar. Yəni birinci kurslar əyani təhsil üçün müqavilə imza atacaqlar. Amma əyani təhsil yox. Və təhsil haqlarını ödəyəcəklər. Ödəyəndən sonra bunlar oktyabrın 1-dən tədris prosesinə başlayacaqlar əyani formada və daha sonra belə çıxır ki, müqavilə şərtləri pozularaq bunlar distant təhsilə keçəcəklər. Bu baxımdan da təbii ki, ədalətsizlik olur. Ona görə də mən öncədən qeyd etdim ki, yəni bu 6 ay ərzində müqavilə şərtlərinə dəyişiklik olunmalı idi, əsasnamələrə dəyişiklik olunmalı idi, yeni təkliflər gözdən keçirilməli idi, sadələşdirilməli idi tələbələr. Müsahibə xanım, mənim tanıdığım Türkiyədə bir Atatürk Universiteti var, mərkəzi Ərzurumda yerləşir. Azərbaycandan da çoxlu tələbələri var. Mən maraqlandım o universitetlə. İllik təhsil haqqı distant təhsildir orada, distant. İllik təhsil haqqı cəmi 500 Azərbaycan manatıdır. Siz təsəvvür edin, Azərbaycanda ən primitiv, yəni primitiv demək biraz təhsilə uyğun gəlməz, ən aşağı qiymətlərlə dəyərləndirilən universitetlər var ki, onlarda belə qiymət 1500-dən aşağı düşmür. Madam ki, orada distant təhsil 500 manatdırsa, üzr istəyirəm, elə hamı gedib Ərzurumda təhsil alar və yaxud da ki, distant təhsil alar, Atatürk Universitetində təhsil alar.
Bu absurddur. Gerçekten sen əyanı təhsil olmuyor insanlara niye əyanı təhsil adına distant təhsil verirsen ve üstelik əyanı təhsilin hakkını alırsan. Bu hem de tələbənin valideynin cibine girməkdir. Bunu ben açıq deyirəm ve bununla bağlı da etirazımı bildirirəm. Yani ölkənin təhsilinə onsuz kifayet kadar zərbələr vurulub. Əvvəllər də o zərbələr qalmışdı. İndi yeni nazir təyin olunub. Herkes onun hakkında müsbət fikir söylədi. Biz de düşünürük ki, o nazirin hələ ölkənin təhsil sistemində nəsə etmək imkanları irəlidədir, gözləyirik. Amma hələ ki, o belə bir məşhur misal var. İlin gözəlliyi onun o baharından bəlli olar. Belə olmaz. Mən belə düşünürəm ki, bizdə zaten təhsildə hər zaman problemlər olub. Yəni problemlərin kökü hələ təhsildən başlayıb. Təhsilin özündəki problemlərlə bağlı, sizin də dəfələrlə bununla bağlı fəryadınızı eşitmişik biz. Mən istəyərdim ki, bax o köhnə problemlər qalır mələdə. Bax yeni problemlər onların üzərinə qalanıb, ya köhnə problemlər gerçəkdən aradan gedib yeni dönəmə pandemiya dönemindeki problemlerle elbeyaxı olmuşum. Mənim köyünə problemler hakkında tabii ki, təhsil sisteminde ciddi reforma ihtiyaç var. Yani sadece olarak bu dəqiqə biz online təhsilin tənqidi yox. Ümumiyyətlə, bəyəm bizim əyani təhsilimiz çox yüksək səviyyədədir ki, biz online təhsili yalnız tənqid edirik. Belə deyil. Çünki əyani təhsilimizdə də bizim kifayət qədər minuslarımız, mənfi cəhətlərimiz çoxdur. Elə götürək, məsələn, orta məktəblərin təhsil proqramını son devir mart ayından bu yana olmadı təhsil, demək olar ki, orta məktəblərdə. Lakin keçən ilə müqayisədə bu il abituriyentlər arasında 700 bal toplayanlar oldu. Yəni, bu deməkdir ki, 11 illik məktəb təhsilini 2 il repetitor fəaliyyəti tam olaraq əvəzləyə bilir, hətta üstələyir də. Elə ondan bağlı sual verəcəkdim ki, tələbələr 3-cü semestri tam oxumadılar, eləmi? Bəli. 4-cü rübə. Artıq 2 rübə bölünür. 2 rübə bölündü. 2 rübə bölünür. İkincini demək olar ki, əksəriyyət. Bax, ali məktəblərə qəbulda bu özünü nə dərəcədə göstərdi? Bax, o sualım onunla bağlı olacaq idi. Lütfən bu suala da daha ətraflı sizdən cavab istəyirəm. Təbii ki, fikrinizi bitirəndən sonra. Giriş balları əksinə daha da yüksək oldu. Çünki tələbələr təhsildə orta məktəbdə fiziki iştirakdan yayınara repetitor fəaliyyəti ilə davam edən təhsillərini daha səmərəli təşkil etdilər və giriş balları yüksək həddə qalxdı. Bu da onu göstərir ki, hətta çox təəccüblüdür ki, yəni heç bir hüquqi baza olmadan operativ qərargahın özü də bir növ repetitorluq fəaliyyəti varmış kimi, qanunvericilikdə yer alırmış kimi artıq bir sıra addımları və ideyaları ona hesablayaraq yönəldir. Və indiki devirdə də təşkil olunan təhsil prosesi mən düşünürəm ki, yenə də repetitorluq fəaliyyətinə güc verəcək. Niyə həftədə 2 dəfə və yaxud da ki, regionlarda 3 dəfə tədrisə cəlb olunmaqla həm materialı qəbul etmək, həzm etmək, dərk etmək mümkün olmayacaq və əlavə olaraq da ki, repetitor fəaliyyətinə mane qoyulmadı, icazə verilir, təbii ki, hamı üst tutacaq repetitor fəaliyyətinə. Bu ölkədə repetitor fəaliyyətləri legal deyil, mən bildiyim qədərilə. Çünki vergi falan bu şeylər yox, hətta biz zaman-zaman seçkidən seçkiyə bu məsələyə də fikrimizi bildirirdik ki, müəllimləri seçki saxtakarlığında cəlb edib, sonra onların repetitor fəaliyyətlərinə icazə verib. Sanki onları hakimiyyətin qarşısında, mən məsələnin siyasi tərəfini toxunmaq istəməzdim, amma istər-istəməz bu da bizim həyatımızdır, acı reallığımızdır. Hakimiyyətin istəkləri qarşısında bir növ təkçilah edirlər müəllimləri. Çox təəssüflər olsun ki, bizim ölkəmizdə, yəni sizlər təbii ki, fərqli desizlərin mövqeyin, mənim rayonda müəllimlərim var ki, hər zaman seçki saxtakarlığına qarşı çıxıblar. Yəni, qürur yerimiz olan müəllimlərimiz çoxlu sayılır, amma niyə müəllimin adını seçki saxtakarlığı ilə bərabər səsləndirdilər? Bu da başqa bir mövzudur, başqa bir deməli, müzakirə mövzusudur. Amma mən yenə qayıtmaq istəyirəm, əgər ölkədə repetitor xidmətləri kifayət qədər ortaya uğurlu sonuç qoyubsa, onda orta məktəblərin, misalımız orta məktəb təhsili ilə ali məktəbə daxil olmuş, elə deyil mi? Onda orta məktəblərin önəmi qalmır ki. Qalmır.
İndi də yaradılan, əgər yenə distant formada təhsil yaradılacaqsa və tələbələrə seçim verilirsə, valideynlərə artıq imzalı şəkildə anket sorğular göndərilir ki, Vladınızın fiziki olaraq iştirakını istəyirsiniz, yoxsa məsafəli təşkil olunmasını istəyirsiniz dərsinin. Əksər valideyndə, məsələn 10-cu, 11-ci sinifdə təhsil alan evladları olan valideynlərdə, təbii ki, məsafəli variantı seçəcəklər və bununla da məktəbdən yayındırmaqla evlatlarını repetitor fəaliyyətinə yönəldəcəklər. Və bu da orta məktəblərin, ümumi təhsil müəssisələrinin boşluğunu göstərir və bir növdə biz o boşluğu bu məsələlərin gündəmə gəlməyi ilə artıq təsdiq edirik ki, var belə bir boşluq. Böyük faciə olacaq bu cəmiyyətdə. Bəli. Biz təhsildə daha dinamik addımlar gözlədiyimiz şəraitdə orta Bəli. Təhsil deyilən bir anlayış aradan gedəcək. Onda belə olur ki, təhsili fərqli bir bazara açılacaq. Təhsil bazara çevriləcək. Pullu olacaq. Bu ölkədə təhsil pulsuzdur. İstəsək də istəməsək də bu reallıqdır. Bu konstitusion hüquqdur. Amma təəssüflər olsun ki, təhsilə belə biznes maraqları kimi baxılacaq və bu da gələcəkdə Azərbaycan üçün, Azərbaycan təhsili üçün, gələcəyimiz üçün ciddi anonsları, yəni mənfi anonsları xəbər verir. Mən bu yeni təhsilinin başlanması ilə bağlı bir də bunu soruşmaq istəyirəm. Bax, bütün bunları yekunlaşdıraqsaq, bütün bunları xülasələşdirsək və sonuca varsaq, 15 sentyabrda başlanan yeni təhsil ili mənə elə gəlir ki, nəsə uğurlu bir şey vəd eləmir. Mən belə başa düşdüm. Siz razısınızmı bunu? Razıyam, bəli, çox uğurlu bir şey gözləmək mümkün deyil, dediyim kimi. Çünki öncədən, yəni 15 sentyabrı gözləmək lazım deyildi. Və yaxud da ki, operativ qərargahın 31 avqust verəcəyi qərarı gözləmək lazım deyildi. Bunu artıq əvvəlcədən proqnozlaşdırmaq mümkün deyil. Mümkün idi, təxmini mümkün idi. Yəni, bu baxımdan da bir sıra işlər aparılmalı idi. Və o cümlədən də onu qeyd etmək istirdim ki, Rüfət müəllim, yəni, ali təhsil müəssisələrində tələbələr təhsil alırlar və sonda Təhsil Nazirliyi saysız hesabsız diplom təsdiq edir, müəllimlik diplomu. Yəni, bu şəxs artıq deyək ki, Azərbaycan dili müəllimidir, ixtisası verilir. Bu şəxsə ingilis dili müəllimi ixtisası verilir. Və daha sonra yenə də ziddiyyət təşkil edir ki, MİQ imtihanları təşkil olunur, müəllimlərin işə qəbul imtihanları. Belə çıxır ki, universitetlərin verdiyi diplomu, Təhsil Nazirliyinin təsdiq etdiyi diplomu yenə sual altına qoyur. Yəni, bu şəxsin onda ixtisasını müəllim olaraq qəbul etmirik ki, bir də təzədən həmin imtahan verməlidir və müəllim Əslində, işləməlidir. Əslində təhsilə etimadsızdır. Bəli, müəllim işləməlidir bir də təzədən. Yəni, bunlar hamısı ciddi fəsadlardır. Ölkədə bir sıra işsizlər ordusu var və müəyyən müəssisələrdə də ciddi, savadlı kadrlara ehtiyac var. Yenə də ziddiyyət yaradan məsələlərdir bütün bunlardan. Müsahə xanım, belə bir panorama yaranır gözümüzün önündə Azərbaycan təhsili ilə bağlı. Biz keçmiş o mənfi stereotiplərdən qurtarmağı düşündüyümüz halda karantin dönəmində yeni problemlərin girdabına düşmüşük. Yəni, əslində biz təhsildə 2013-cü il idi, səhv etmirəmsə, Mikayıl Cabbarov təhsil naziri təyin olundu. Müəyyən anonslar verildi islahatla bağlı. Ondan sonra onun yeri dəyişildi, başqası gəldi, bu başqası diplomatiya sahəsinə getdi. Nəsə, bu idarə etmədəki problemləri göstərir. Amma bizim təhsillə bağlı, təhsil bizim çox həssas yerimizdir, bizim qırmızı xəttimizdir millət olaraq. Bəs bununla bağlı bu qədər, mənə elə gəlir ki, qeyri-ciddi yanaşmalı, mən şəxsən tərəfdar deyiləm, əleyhiniyəm əslində. Bax, bizi indi qınaya bilərlər ki, bizim proqramı izləyənlər, tamam, siz nə təklif edə bilərsiniz? Təbii ki, Vüsali Ağabəylidən söhbət gedir. Siz uzun illərdir təhsildəsiniz, ali məktəbdə dekan olmuşsunuz uzun müddət. Bax, Vüsali Ağabəyli çıxış yolu ilə bağlı nə kimi təklif irəli sürə bilər? Fətmən, bu tək adamın işi deyil, təbii ki, yəni bu sahə ilə məşğul olan adamlar birlikdə cəmləşib qrup şəklində təkliflər irəli sürməlidirlər və bu təkliflər əsaslandırılmalı idi. Mən öncə də qeyd etdiyim kimi, ilkin olaraq metodik təminat yaradılmalı idi və hüquqi baza olaraq əsasnaməyə əlavə olunmalı idi bu devir üçün. Üçüncü müqavilələrə dəyişiklik olunmalı idi.
distant təhsillə bağlı. Çünki sabah həmin tələbənin transkripti təsdiq olunmalıdır. Hansı formada təsdiq olunacaqsa bunun hüquqi bazası yaradılmalıdır. Və bu kimi açıq qalan sualların hamısı öz cavabını tapmalıydı. Amma tapmadı. Tapmadı, təbii ki, tapmadı. Məqsəd nədir? Nə düşünürsünüz? Yəni siz özünüz də müəllimsiz, dosentsiz, ali məktəbdə təbii ki, tələbələrin qarşısına çıxanda bu sualların cavabını bilməlisiniz. Elə deyilmi? Siz nə düşünürsünüz? Nəyə görə tapmadı? Məqsəd məncə bir tərəfdən qeyri peşəkarlıq, qeyri professionallıqdır. İkinci tərəfdən də belə düşünürəm ki, çünki distant təhsil əslində həm səmərəlidir, həm praktikdir və həm də şəffaflığı təmin edir. Yəni, distant təhsil bir növ korrupsiyanın və rüşvətxorluğun qarşısına birbaşa sədd qoyur. Çünki elektron məkanda artıq bu mümkün deyil. Çox maraqlı nüans. Və bu baxımdan da bir növ bu onlayn təhsil sistemini distant təhsil kimi qələmə verib, distant təhsili bütün əhalinin gözündən sanki salmaq, yəni distant təhsili pis formada təqdim etmək, artıq istənilən məxinasiyaya yol açmağa səbəb olur. Əslində, biz sizinlə, səhv etmirəmsə, karantinin ilk aylarında bu vaxtda danışmışdı. İlk həftələrdə, bəli. Və distant təhsillə bağlı sizin özünüzün bundan bağlı fikirləriniz var idi. Çox təəssüflər olsun ki, Azərbaycanda hər şey monopoliya salındığı kimi, bizim təhsilimizin də bugün monopoliyadır. Əgər təhsil sistemi verilən qərarın son anda təbibin və yaxud da operativ qərargahın verəcəyi qərara bağlayırsa, tamam, bəlli də ölkədə sağlamlıq durumu ilə bağlı raportlar, hesabatlar əsasında olmalıdır. Amma bu cür hazırlıqsız şəkildə başlanması da bizim təhsilə növbəti zərbənin olacağının anonsunu verdi. Bizim verilişimizin son dəqiqələrinə gəlib çatdıq, amma mən sizdən bir sualı soruşmaya bilmərəm. Son günlər ölkə mətbuatında rus dilli məktəblərlə bağlı fərqli paradoksal fikirlərin şahidi oluruq. Bəzən o rus dilli məktəbləri müdafiə edən tərəflər, xüsusilə xalq yazıçısı Çingiz Abdullayev yerli cahillər deyə bir ifadə də işlətmişdi, uğursuz bir ifadə. Amma siz necə düşünürsünüz? Bizim ölkədə dövlət büdcəsi hesabına rus dilli məktəblərin açılması, böyüdülməsi, sonra ölkənin xarici işlər nazirinin gedib sanki Rusiyalı həmkarı qarşısında bununla bağlı hesabat verməsi nə dərəcədə qanuna uyğundur? Yəni, milli mənəvi dəyərlər baxımından. Bilirsiniz, Rüfət müəllim, indi necədir? Yəni, rus dili lazımdır. Bəzən dilə qarşı bəziləri çıxış edir. Yəni, dilə qarşı çıxış etməyin tərəfində deyiləm. Rus dili də lazımdır, ingilis dili də lazımdır. Niyə lazımdır? Çünki müəyyən yerlərdə işlə təmin olunmada niyə Azərbaycan dilli mütəxəssisləri öncəlik tanımırlar? Rus dilli mütəxəssislər öncəlik tanımırlar. Açıq diskriminasiya öz ölkəmizdə özümüzə qarşı. Bəli, diskriminasiya var. Bu baxımdan da valideynlər çalışır ki, evlatlarının gələcəyini o şəkildə qursun ki, sabah əmək bazarına cavab verə bilsin evlatları. Və digər tərəfdən də rus dili və yaxud ingilis dili nəyə görə bizə lazımdır? Hər hansı bir ədəbiyyatı əldə etmək olunur Azərbaycan dilində. Bu ədəbiyyatların, məsələn, türk dilində bu baxımdan çox yaxşı fəaliyyət gedir. İstənilən bir yaxşı kitab nəşr olundu, dərhal türk dilinə tərcümə olunur. Yəni, elə bir variant, elə bir kitab yoxdur ki, demək olar ki, onu türk mənbəsində tapmaq mümkün olmasın. Niyə Azərbaycan dilində yoxdur? Yoxdur deyə bu baxımdan da biz məcburuq ki, rus dilinə, ingilis dilinə üz tutaq. Yəni, dil baxımından öyrənilməsinin tərəfdarıyam. Lakin, ümumilikdə geniş kütləni əhatə edən diskriminasiyaya tam olaraq qarşıyam. Yəni ki, sanki Yəni, ana dilimizdə olan təhsilin üzərində rus dilini qoymaq, bu, biraz da öz milli mənəvi dəyərlərimizə sayğısızlıqdır. Yəqin, mən fikrimdə razı olarsınız. Mən anladım, yəni, bu məsələdə dilin öyrənilməsi başqadır. Bir də dövlət büdcəsi hesabına rus dil məktəblərinin artırılması və gedib Kremlində kimisə qarşısında hesabat vermək. Təəssüf ki, bizim verilişimizin vaxtı sona çatdı. Vüsal xanım, sizə təşəkkür edirik. Sağ olun, var olun. Çox sağ olun, Rüfət müəllim. Təşəkkür edirəm dəvətiniz üçün bir daha. Sağ olun. Siz də sağ olun. 24 dəqiqəlik proqramımızın sonuna gəlib çatdıq. Düşünürəm ki, ölkənin təhsil problemləri haqda müəyyən mesajları, müəyyən problemləri qaldıra bildik, müəyyən mesajları verə bildik. Hələlik biz sizinlə sağollaşırıq. Növbəti görüşümüzə dək sağ olun, sağlıqla qalın.